Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Saray qəsəbəsindən salamlayırıq. Saray qəsəbəsində sizlərə 2 sot torpaq sahəsində inşa edilmiş bir mərtəbəli 4 otaqlı möhtəşəm həyət evi təklifimiz var. İlk öncə qeyd edim ki, torpağın da, evin də kupçası var, dövlət ipotekasına yararlıdır, qaz, suyu, işığı daimidir, mərkəzləşdirilmiş kanalizasiya sistemidir, tam yaşayışlı ərazidə yerləşir. Evin fundamenti beton karkaz, cütdaşla inşa edilib, kəmərlər atılıb, yerdən hündür kürsülüdür, zirzəmidən istifadə etmək mümkündür. Gördüyünüz kimi eyvanı da var. Evimiz 90 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Buyurub ətraflı tanış olaq. Evin dəhlizi, ev ümumilikdə bir qonaq otağı, 3 yataq otağı, mətbəx, sanitar qovşağı və dəhlizdən ibarətdir. Burada yerləşir qonaq otağı, geniş qonaq otağı var, pəncərəsi öz həyətinə baxır. Kombi xətləri çəkilib hazırdır. Evimizin tikintisində, təmirində keyfiyyətli materiallardan istifadə edilib. Burada yerləşir yataq otaqlarından biri. Çox zövqlə təmir olunubdur. Pəncərələrin qarşısı tam açıqlıqdır. İkinci yataq otağı. Üçüncü yataq otağı. Yataq otaqlarının da ikisi geniş ölçüdədir. Biri uşaq otağı kimi nəzərdə tutulub. Və sonda sanitar qovşağı. Evin mətbəxi, mətbəxdən açıq eyvanına çıxışı var.